Geçmemişten önce zähmet olmasa kanala abone olun ve videonu beğenin ki haber herkese çatsın. Dünya ülkeleri omikron stamı ile bağlı sert tedbirler görmese de müeyyen məhdudiyetler koyuldu. Hesab edirəm ki, ölkədə ciddi qapanmalar olmasa da, fevralın 15-dən epidemioloji vəziyyətə uyğun olaraq addımlar atıla bilər. Bu sözləri Bakı üfsə açıqlaması zamanı tibb elmləri doktoru Profesör Adil Qeybulla danışıb. Ekspert əlavə edib ki, omikron stamına əhalinin böyük hissəsinə yoluxur. Bugün biz dalğanın içində yaşayırıq. Omikron stamı çox yoluxucudur. Yoluxmadan bir neçə saat sonra klinik əlamətləri özünü göstərir. Əvvəlki stamlar isə bir neçə gün ərzində özünü göstərirdi. Bu stamın sürətlə yayılması artıq göz qabağındadır. Yoluxanların sayının rekord həddə çatmasını görürüksə, nə qədər qeydiyyata düşməyən xəstələr də var. Ona görə real rəqəmlər əslində çoxdur. İnsanlar karantin davranışlarına qapalı mühitdə ciddi əməl etməlidir. Epidemioloji vəziyyət pisləşərsə, müəyyən qapanmalar ola bilər. Kütləvi tədbirlərə, toylara və yaslara müəyyən məhdudiyyətlər qoyula bilər. Çünki insanlar bir neçə saat həmin məclislərdə iştirak edirlər. Lakin çox sərt tədbirlərin görülməsinə lüzum görmürəm.